2 sot torpaq sahəsində 2 mərtəbə 4 otaqdan ibarət çox keyfiyyətli, əla bir həyət evi təqdim edirəm sizlərə. Evimizin gözəl, geniş həyət hissəsi var. Rahatlıqla 2-3 avtomobil daxil olur. Mərtəbə arası monolit beton, bünövrəsi beton karkas. Dörd bir tərəfi cüt daşla tikilib. Yerləşdiyi yerdə ön cərgədə yerləşir. Yəni qarşısında heç bir ev falan yoxdur. Birbaşa yola baxır. Yerləşmə yeri Masazırda yeni yaşayış kompleksi Palitra zavodun yaxınlığında. Yeni Bakı yaşayış kompleksinə də yaxın ərazi hesab olunur. 3 daş kürsülüdür. Daxil olduq evimizin içərisinə. Belə bir dəhliz, ikinci mərtəbəyə qalxan pilləkən. Sağda qonaq otağıdır, geniş ölçüdə. Birbaşa vitraj pəncərə həyətinə baxır. Ümumi döşəmə isti döşəmədir. Birinci mərtəbədə. İkinci mərtəbəyə qalxan pilləkən. Burada birinci mərtəbənin sanuzel qovşağıdır. Bütün aksesuarlar quraşdırılıb. Birinci mərtəbədə yerləşir mətbəx. Burada yerləşir mətbəximiz. Evdə bütün əşyalar qalacaq, yalnız elektrik avadanlıqları götürüləcək. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanuzel qovşağı, sənəd paket kupça, torpağın və evin kupçası hazır əldədir. 2 mərtəbə 4 otaqdan ibarətdir. İkinci mərtəbənin sanuzel qovşağıdır. Mərtəbə arası monolit betondur. Burada yerləşir belə bir yataq otağı. Digər yataq otağımız buradadır. Dörd bir tərəf cüt daşla tikilib. Burada da belə bir yataq otağımız var. Bütün əşyalar hər biri qalacaq. Yerləşmə yeri bir daha qeyd edirəm, Xırdalan, Masazır, Palitra zavod yaxınlığında Yeni Saray yolu. Yaxınlığı Yeni Bakı yaşayış kompleksinə yaxın. Yerləşmə yeri çox gözəl, əla bir yerdir. Buradan eyvana çıxışdır və ətrafında çox gözəl, əla evlər var. Burada da belə bir gözəl eyvanımız var. Rahatlıqla gəzirsiniz o başa, bu başa. Çox geniş bir eyvan. Ətrafında da gözəl evlər. Bu günə bu qədər dəyərli izləyicilər. Növbəti çəkilişdə görüşərik. Əgər sizin də satışda eviniz varsa bizə zəng eləyin, əlaqə saxlayın bizlə. Əmlakçınızın qısa zamanda satılmasına köməklik göstərəcəyik. Sağ olun, var olun.